Abraham Dilxanoğlu. Bildirirəm ki, müharibədə iştirak edib, yaralanmış müxtəlif şəxsləri və moğolların ailələrinə yardım göstərməsi ilə əlaqədar Facebook-da olan paylaşımı axtarıb tapırdım. Və mən həmin yardımda paylanılan kartları görüb, mənim istifadəmdə olan mövzu proqram istəyirəm. İstifadəmdə olan CIP proqramı vardı, bu Play Market'dən işləmişdim. Həmin proqrama kartı əla bilirsəm və kartda olan vəsaiti əldə etmək yerin mümkündür kod vasitəsilə. Məsələn, müharibə qadisi Zahir İsrafilovun ailəsinə yardım göstərməsi ilə bağlı atası ilə danışaraq istifadəsində olan kartda dair məlumatları hər iki üzünü mənə göndərməsini istədim. Həmin kartın hər iki üzünü mənə göndərdikdən sonra onların nömrəsində kod getdi və mən həmin kodu proqrama əlavə edərək orada olan 118 manat pulu və əlavə olaraq müxtəlif vaxtlarda həmin kartda olan digər pulları istifadəmdə olan kartıma köçürərək uğurladım. Daha sonra səhv etməmsə digər müharibə qadisi Ağali Quliyevin kart hesabını eyni qaydada ələ keçirərək o kartda olan 1000 manat vəsaiti istifadəmdə olan karta köçürdüm. Sonra xatırladığım müharibə qadisi Ümid Azadov adlı şəxs ilə və onun ailəsi ilə danışaraq kart hesabı məlumatlarını əldə edib, oradan da xatırlamadığım məbləğdə olan vəsaitli şəxsi istifadəmdə olan karta yüklədim.